Bu sınağın izahına da baxaq. 61-ci sualda deyir ki, atom quruluşuna əsasən C böl D nisbətini hesablayın. Əvvəlcə biz 24-cü sırada proton sayı nüvəsinə yükü 24 olan elementin deməli elektronlarını ardıcıl olaraq orbitallarda düzmə ardıcıllığına baxırıq. Deməli 24 istisna elementlərdən də elektron uçurumu baş verir. Və elektron uçurumu baş verdiyinə görə 1s2, 2s2, 2p6, 3s2, deməli 3p6, 3d-ni saxlayırıq, 4s1 və 3d5. İndi burada baxırıq ki, birinci təbəqədə 2 elektron var. Bax, buradakı 2 elektrondur. Çünki birinci təbəqə yalnız s yarım səviyyəsindən ibarətdir. İkinci təbəqə həm S, həm də P yarım səviyyəsindən ibarətdir və cəmi 8 elektron. Üçüncü təbəqə S, P, D yarım səviyyəsindən ibarətdir və burada 8 üstəgəl 5, cəmi 13 dənə elektron var və dördüncü təbəqədə isə yalnız 1 elektron var. Burada C üçüncü təbəqəni, D isə dördüncü təbəqəni göstərir. Ona görə də üçüncü təbəqədə bizim 13 elektronumuz, dördüncü təbəqədə isə 1 elektronumuz var və C böl D nisbəti isə 13-ün 1-ə olan nisbətidir. Cavab eləyəcək D variantı 13. Keçirik 62-ci sualda. Hansı reaksiyada yanma istiliyi əmələ gəlmə istiliyinə bərabərdir? Bu sualı həll etmək üçün birinin üzərində misal üçün göstərirəm nümunə SO2-nin alınması ilə nəticələnir birinci reaksiya və birləşmə reaksiyaları olduğu üçün burada Q-nin işarəsi müsbət Q-dür. Və istilik effektini biz Q ilə işarə etsək, yanma istiliyi nədir? İstilik effektinin yanan maddənin əmsalına olan nisbəti. Yəni, yanma istiliyi ümumiyyətlə 1 mol maddənin yanması zamanı ayrılan istilikdir. Misal üçün biz deyirik ki, 1 mol kükürt yanan zaman oksigəndə Q kilojul istilik ayrılıbdır. Deməli, elə bu Q bunun yanma istiliyinə bərabərdir. İstilik effekti ilə yanma istiliyinə bərabərdir. Ona görə biz 1-i götürəcəyik. Deməli, nəticə olaraq biz sualın cavabını belə deyə bilərik ki, o zaman reaksiyanın istilik effekti yanma istiliyinə bərabər olur ki, burada əmələ gəlmə istiliyini deyir. Onda da əmələ gələn maddənin əmsalına yanma əmsalı bərabər olmalıdır. Yəni, yanan maddənin əmsalı ilə əmələ gələn maddənin əmsalı bərabər olmalıdır. Misal üçün, burada 1 mol S yanır və 1 mol da SO2 əmələ gəlir. Ona görə də elə yanma istiliyi də Q böl 1-dir, əmələ gəlmə istiliyi də Q böl 1-dir. Gəlin ikinci suala baxaq. İkinci sualda da, daha doğrusu ikinci reaksiyada da 2CO üstəgəl O2 alınır burada 2CO2 və burada da əgər istilik effektini Q ilə işarə etsək, yanma istiliyi Q böl 2, əmələ gəlmə istiliyi Q böl 2. Və əmələ gəlmə istiliyi dedikdə biz burada təbii ki, bu Q-nün qiymətini 2-yə bölmürük əslində. Çünki CO2-nin əmələ gəlmə tənliyi bu deyil. Karbon və oksigendən əmələ gəlməlidir. Və ona görə də deməli, burada yanma istiliyi əmələ gəlmə istiliyinə bərabər olmayacaq. 2-ni atırıq. Çünki biz əmələ gətirmək üçün CO2-ni yalnız sol tərəfdə karbon və bir də oksigen olmalıdır. Mən bunu dərsi keçəndə həmişə bildirirəm. Əmələ gəlmə tənliyini göstər deyəndə. Yəni, burada biz əmələ gəlmə istiliyini bu tənlikdə hesablaya bilməyəcək. Həmin bu istilik effektinə görə. Və üçüncüdə isə yenə də əmələ gələn əmsalı ilə yanan əmsalı bir-birinə bərabər olduğuna görə burada yanan maddə hidrogendir, əmsalı 2-yə bərabərdir və əmələ gələn maddə sudur və əmsalı 2-yə bərabərdir və biz 3-ü də götürəcəyik. Çünki su elə hidrogen və oksigenin reaksiyası nəticəsində əmələ gəlib və burada da əmələ gəlmə yanma istiliyinə bərabərdir. Ona görə də 62-ci sualda düzgün cavab olacaq A variantı. 63-cü suala baxaq. 63-cü sualda deməli kalsium sıfırdan əgər belə deyək də 2 elektronu verirsə, təbii ki, bu metaldır. Metallar həmişə elektronu verəcək. Elektronunu verən deməli ion, belə deyək, elektronunu verən atom iona çevrilir və müsbət yüklü iona çevrilir. Çünki elektron özü mənfi yüklüdür və mənfilərini verdikcə özü müsbət rəqəmə çevriləcək həmin verdiyi elektron qədər. Çünki atom vəziyyətində sıfırdır. Düşünün ki, sıfırdan mənfi kimi çıxırsınız. Çünki elektron özü, yenə deyirəm, mənfi yüklü hissəcikdir.
və burada 3 elektron versəm müsbət 3-ə, 4 elektron versəm müsbət 4-ə çevriləcək. Və müsbət yüklü iyonlar isə kation adlanır. İndi görək nə doğrudur. Deyir, anion adlanır, yanlışdır, kationdur. B cavabında deyir ki, 2 elektron alıb, xeyr, 2 elektron verir. C'də deyir, reduksiya prosesidir. Oksidləşmə dərəcəsinin artması və yaxud da ki, elektron vermək prosesi oksidləşmə prosesidir. Ona görə C'də səhvdir. Reduksiya prosesi əgər bu elektron alsaydı, onda elektron alma prosesinə biz reduksiya prosesi deyərdik. Kalsium 0 oksidləşdiricidir. Oksidləşdirici olan hissəcik həmişə elektronu alır. Bu isə elektronu verdiyinə görə reduksiya edici hissəcik adlanır. Ona görə D-də səhvdir. Və radius azalır. Təbii ki, elektronlarını verən atomun radiusu həmişə deməli azalacaq. Çünki radius nüvənin mərkəzindən axırıncı elektrona qədər olan məsafədir. Yəni, nə qədər elektron çox olarsa iyon ətrafında bir o qədər radiusu da çoxdur. Və burada elektronlarını verir deyə atom radiusu da azalacaq. Ona görə düzgün cavab olacaq Y variantı. 64-cü sualda qaz halında olan X, Y, Z maddələri üçün hansı fikir doğrudur? Deməli, M-in V-dən asıllığını biz burada baxırıq ki, X-in sıxlığı deməli ən çoxdur. Biz həcmə görə baxacağıq. Deməli, X-i həcmə gətirsəm, Y-i həcmə gətirsəm və Z-i həcmə gətirsəm, görürsünüz ki, getdikcə Z-ə doğru həcm artır. Və həcm artırsa əgər, deməli, belə deyək də, sıxlıq azalır. Çünki həcmlə sıxlıq bir-biri ilə tərs asılıdır. Ona görə də ən böyük həcmə malik olan Z-dir və Z-in sıxlığı ən kiçikdir. Yəni, burada deyir, X-in sıxlığı ən çoxdur. Bu doğrudur. Çünki X-in həcmi ən kiçikdir V-yə görə. Ona görə də X-in sıxlığı ən çox olacaq. Yəni, Rho-su kiçik olanın V-si böyükdür. Rho ilə V çünki bir-biri ilə vurulan kəmiyyət olduğuna görə bir-biri ilə tərs asılıdır. Yəni, burada bir ifadəsi düzdür. İndi keçirik ikinciyə. Molekullar arası cazibə qüvvəsi Z-də daha çoxdur. Belə götürək. Z-ə doğru getdikcə həcm böyüyür. Həcm çoxaldıqca, deməli, Z-in aqreqat halı qaz halındadır. Çünki qazlarda molar həcm çox böyükdür. Və qazlarda molekullar arası cazibə qüvvəsi çox aşağıdır. Çünki qaz molekulları havada səpələnmə, həmişə yadınızda saxlayın ki, səpələnir. Bir-birindən aralanır. Bir-birindən aralanır və ətrafa yayılır. Yayılma səbəbi budur ki, cazibə qüvvəsi çox aşağıdır. Ona görə də 2 səhvdir. 3-ə baxıram, Y-in molekullar arası məsafəsi Z-dən daha çoxdur. Molekullar arası məsafə qazlarda daha çoxdur həmişə. Çünki düşünün ki, bərk maye qaz istiqamətində qaz molekullarında molekullar arası məsafə getdikcə böyüyür. Çünki onlar bir-birindən həmişə aralanır ki, yayılmağa başlayır havada. Ona görə də hansının həcmi daha çoxdursa, o qaz halındadır və onda molekullar arası məsafə daha çox olur. Ona görə 3 ifadəsi də səhvdir və düzgün cavab olacaq D variantı. Və gəldik 65-ci suala. 65-ci sualda ayrılma üsuluna əsasən doğru fikirləri müəyyən edin. Baxırıq, biz burada ayrıcı qıfı görsədir. X, Y-dan yuxarıda yerləşirsə, deməli, X-in Y-dan və burada kəskin xət qoyublar, fikir verirsinizsə, yəni bir-birinə qarışmır. Deməli, bu müxtəlif cinsli qarışıqdır. Müxtəlif cinsli qarışıq üsullarında biz ayrıcı qıfdan, yəni durultma üsulundan istifadə edirik. Maqnitlə təsir etmə, bu üsuldan istifadə və bir də süzmə üsulundan. Hal-hazırda X, Y mayələrini bir-birindən ayırırsa və X yuxarıda, Y aşağıdadırsa, bu deməkdir ki, X-in sıxlığı Y-in sıxlığından kiçikdir. Yəni, sıxlığı kiçik olan həmişə yuxarıda olacaq. Bunu yadda saxlayırıq. Və burada X-in sıxlığı Y-dan azdır, bir doğrudur. Birlə razılaşırıq. Keçirik ikinciyə. Ayrıcı qıf cihazıdır. Bəli, bu da doğrudur. 2 ilə də razılaşırıq. Sonra üçüncüdə deyir, qaynama temperaturu fərqinə əsaslanır. Xeyr, qaynama temperaturu fərqinə əsaslanan üsul distillə üsuludur. Distillə üsulunda isə bu distillə aparatında gedir distillə üsulu və o isə eyni cinsli qarışıqların bir-birinə ayrılma üsuludur və biz orada
kolbanın içində x plus y görəcəyik həmişə. Yəni eyni cinsli qarışıqlar deyəndə həmişə x-lə y-in cəmini verəcəklər və yaxud da belə bir şey. Yəni x-lə y bir-birinə qarışmış halda olacaq. İndi burada isə görürsüz kəskin fərqlənir. X, y bir-birinə qarışmır. X konkret yuxarıdadır, y konkret aşağıdadır. Və bu da düzgün cavab olacaq Y variantı. Gəldik 66-da. Hansı ion həm oksidləşdirici, həm reduks edici xassiyyət göstərir? İon ən yuxarı dərəcəsində, misal üçün azotu götürək, müsbət 5-dir. Ən aşağıda isə bilir ki, ən aşağını tapmaq üçün yerləşdiyi qrup nömrəsindən ümumi 8 həmişə çıxırıq. Və azotun yerləşdiyi qrup nömrəsi 5-dir. 5-ə uyğun müsbət 5 dərəcəsini göstərir. Ən aşağını tapmaq üçün o 5-dən də 8-i çıxacaq, -3. Həm oksidləşdirici, həm də reduks edici xassəni istəyir bizdə. Burada isə ən yuxarı müsbət 5, misal üçün azot daha elektronu verə bilməz. Ancaq almalıdır və alanın da adı oksidləşdirici xassiyyət göstərir deməkdir. Deməli, burada yalnız oksidləşdiricidir. Ən aşağıda isə yalnız reduks edicidir. Yalnızlar. Amma burada həm oksidləşdirici, həm də reduks edici deyirsə, deməli, nə ən yuxarı olmalıdır, nə də ən aşağı olmalıdır. Məsələn, Y variantını çıxarıq, çünki xlor mənfi, bu bunun üçün ən aşağıdır. B variantını çıxarıq, məsəl üçün, dəmir müsbət 3 ən yuxarıdır. A variantını da çıxarıq, çünki kükürt mənfi 2 ən aşağıdır. D-ni də çıxarıq, azot müsbət 5 yalnız oksidləşdiricidir. Və düzgün cavab C variantıdır. Çünki fosfor 5-ci qrupda yerləşir. Ən yuxarı müsbət 5, ən aşağı isə -3 oksidləşmə dərəcəsini göstərir. Ona görə də müsbət 3. Bunun üçün müsbət 3-dən müsbət 5-ə reduks edici xassiyyət göstərəcək, yəni artacaq. Və müsbət 3-dən -3-ə oksidləşdirici xassiyyət göstərəcək, yəni azalacaq. Ona görə düzgün cavab olacaq 66-da C variantı. 67-ci suala baxaq. Verilmiş istiqamətdə artan və azalan xassələri müəyyən et. Təbii ki, bir istiqamətində biz radiusun artdığını görürük. B variantı düzgün ola bilər. Metallı xassəsi artır. 2-də düzgün, C variantı da düzgün ola bilər. Qeyri-metallıq, xeyr. Qeyri-metallıq yuxarıdan aşağı artmayacaq, əksinə azalacaq. Atom radiusu ilə də razılaşmışdıq. Oksidləşdiricilik xassəsi də yuxarıdan aşağı azalacaq. B, C, Y variantları arasında qalırıq və yuxarıdan aşağı azalan xassə nə ola bilər? Azalan xassə valent elektron sayı dəyişmir heç vaxt yuxarıdan aşağı qrup üzrə. Ona görə B getdi. Və C ilə Y arasında qalsaq, energetik təbəqə sayı da yuxarıdan aşağı artır. Çünki birinci təbəqədə bir dövr var, birinci dövrdə bir təbəqə var, ikinci dövrdə 2 təbəqə var, üçüncü dövrdə 3 təbəqə var. Bu getdikcə artır. Ona görə C cavabı da deyil. Amma düzgün cavab Y-dir. Çünki yuxarıdan aşağı atom radiusu artır və oksidləşdirici xassəsi isə azalır. 68 əvəz etmə reaksiyası. Baxın, burada biz A variantındakı reaksiyanı heç bir tipə aid etmirik. Yəni, müasir artıq qaydalara görə. B variantındakı 2 mürəkkəb girib, 2 mürəkkəb çıxıb mübadilədir. A, B getdi. C variantı parçalanmadır. Çünki bir mürəkkəb maddə parçalanır. D variantı birləşmədir. Amma Y variantında isə bir bəsit və bir mürəkkəb maddənin reaksiyasından 2 və daha artıq maddənin alınması ilə nəticələnən reaksiyalar əvəz etmə reaksiyalarıdır. 69-cu suala baxaq. Deməli, fosfor 15-dir və burada müsbət 3-dür. Neçə elektron olacaq? 12. Bunu tapdıq. Və iyonda olan P elektronlarının sayını istəyir. İyonda olan P elektronlarının sayı dedikdə nəyi nəzərdə saxlayırıq? 15-dir. 15-i açsaq, 1s2, 2s2, 2p6, 3s2, 3p3. İndi baxaq. İyonda olan elektron sayını istədiyinə görə biz 12-yə görə düzəcəyik. Çünki bu fosfor 3 elektronu verdikdən sonra 12 olub. Yəni, əzəldə fosfor 15 protonu olan, 15 elektronu olan atom idi. 15 elektrondan 12 elektrona gəldisə, deməli 3 elektronu verdi. Bax, buradakı 3 elektronu verdi. Verdikdən sonra artıq biz 3s2-yə qədər saxlayırıq. 3s2-yə qədər. Və burada P elektronların sayı cəmi 6 dənədir. Ona görə düzgün cavab 69-da olacaq A variantı. 70-ci suala gələk. Deməli, 70-ci sualda XN, YN birləşməsinin formulunu müəyyən edin.
X RH3 tipli uçucu birləşmə əmələ gətirir. RH3 tipli uçucu birləşmə biz bunu necə keçmişik? R həm 3-cü qrupun, həm də 5-ci qrupun elementi ola bilər. Hidrogen indeksi və 8-dən həmin hidrogen indeksini çıxırıq. Biz 2 dənə qrup alırıq burada. Ya 3-dür, ya 5-dir. Əgər uçucu deyirsə, biz 5-i götürürük. Qeyri-uçucu deyirsə 3. Çünki bilirik ki, qruplar üzrə 1-ci, 2-ci və 3-cü qrup elementləri qeyri-uçucu birləşmə əmələ gətirir. Yəni uçucu olmayan. Amma 4, 5, 6, 7 isə uçucu birləşmələr əmələ gətirir hidrogenlə. Deməli, biz burada danışırıq X-in 5-ci qrup elementi olduğundan və Y isə 3s2 elektron formuna malikdir. Deməli, Y isə 2-ci qrupdur. Və XN, YN birləşməsinin formunu çıxartmaq üçün biz bir qayda keçmişdik. Burada deməli 1, 2, 3 bilir ki metallardır. Deməli Y metaldır. Amma X-im isə qeyri-metaldır. Çünki 4, 5, 6, 7-lər əsasən qeyri-metallardır. Və biz birləşmədə həmişə birinci metalı, sonra isə qeyri-metalı yazırıq. Deməli, mən birinci burada Y-i yazacağım, sonra X-i yazacağım qaydama uyğun olaraq. Və birinci tərəf metal həmişə maksimum dərəcəni göstərir, yəni yerləşdiyi qrupun nömrəsinə uyğun. Və Y-im 3s2 elektron formuna malikdirsə, deməli, müsbət 2 dərəcəsinə malikdir. Bu müsbət 2-dirsə, X-im isə qeyri-metal ən aşağı dərəcəyə malikdir. 5-dən 8-i çıxanda -3. Yəni, gəlin belə düşünək. Deməli, metal və qeyri-metal birləşmələrində qayda var. Metal ən yuxarı dərəcəni göstərir, qeyri-metal isə ən aşağı dərəcəni göstərir əsasən. Və metalın göstərdiyi yerləşdiyi qrup nömrəsinə uyğun olur və bilirəm ki, Y-im 2-ci qrupda yerləşir, deməli müsbət 2 göstərir. Amma X-in 5-ci qrupda yerləşir, ən aşağını göstərməsi üçün 5-dən 8-i çıxacaq, -3. 2 ilə 3 ixtisar getmir, ona görə Y-in ayağına 3, X-in ayağına 2 çarpaz veririk. X-in dərəcəsi düşür Y-in ayağına, Y-in dərəcəsi düşür X-in ayağına. Və birləşməmiz olacaq Y3X2. Görürsünüz, B variantında Y ilə X-in yerini dəqiqləşdiribdir. Əgər bizə belə dəqiq olmayan testlər veriləndə tutalım ki, biz bunu belə də görə bilərdik. X2, Y3, amma daha düzgün variant təbii ki, Y3X2-dir. Düzgün cavab 70-də olacaq B variantı. 71-də molekulyar quruluşlu maddəni müəyyən edin. Molekulyar quruluşlu maddələr düyün nöqtələrində bilirsiniz molekullar yerləşir. Misal üçün, almaz qeyri-molekulyar quruluşludur. Atom tipli kristal qəfəsdə, həmçinin D-də də silisium O2. Misal, biz silisium O2 molekulu deyə bilmərik. B variantında natrium xlorid molekulu deyə bilmərik. Qrafit molekulu deyilən bir şey yoxdur. Amma ozon molekulu var. Ozon adi şəraitdə qaz halındadır və bərk halda molekulyar kristal qəfəs əmələ gətirir. 72-yə baxırıq. 72-ci sualda deməli reaksiyasında 3,136 litr oksigen sərf olunanda 70,6 kilojol ayrılır. Deməli biz yazırıq. 3,36 litr oksigen sərf olunduqda nə qədər istilik ayrılır? 70,6. Amma əslində oksigenin molu nə qədərdir? 3 moldur və onu litrə çevirəndə 3-ü 22,4-ə vuranda 67,2 litr edir. Və 67,2 litrə nə qədər istilik çıxacaqsa, bax, sənin istilik effektivin qiyməti olacaq. Və istilik effektinin qiyməti, buradan da yazıram, 67,2 vurulsun, 70,6 bölünsün, 3,36. Bu vergüllər silsəm hər birindən, burada olacaq 2, 2-ni də 706-ya vuranda 1412 kilojol istilik. Düzgün cavab 72-də B variantı. Hansı prosesdə elektron mübadiləsi baş verməyib? Yəni, elektron mübadiləsi baş vermirsə, bu deməkdir ki, oksidləşmə reduksiya reaksiyası deyil. A-nı dərhal çıxırıq. Çünki bəsit maddə varsa, mütləq bəsit halda o sıfırdır, birləşmənin içində artıq başqa dərəcə göstərir. Yəni, azot bəsit halda sıfırdır, NH3 ammonyak molekulunda azot -3-dür. C variantında çıxacağım. Çünki H2SO4-də oksigen -2-dir, hidrogen müsbət 1-dir. Kükürdə X qoysaq, dərəcəni hesablasaq, hidrogenin birini dərəcəni 2-yə vururam 2, üstə gəl 1 dənə kükürdüm var X və üstə gəl -8, elə çıxılsın 8 yazırıq. X alırıq burada müsbət 6.
Burada deməli H2SO4-də kükürt müsbət 6-dır, amma SO2-də isə kükürt müsbət 4-dür. Yəni C-də də dəyişir, Y-də də dəyişir, çünki bəsit maddə var və B-də də dəyişəcək. Çünki SO2-də oksigen mənfi 2-dir, deməli kükürt müsbət 4-dür. Amma H2S-də hidrogen müsbət 1-dir, kükürt mənfi 2-dir. Deməli, burada da dəyişdi. Kükürt müsbət 4-dən mənfi 2-yə, məsəl üçün 6 elektron aldı. Yəni, elektron mübadiləsi baş verdi. Amma D variantında elektron mübadiləsi baş vermir. H2SO4-də X-in qiyməti müsbət 6-dır. SO3-də də həmçinin, deməli, kükürdün dərəcəsi müsbət 6-dır. Yəni, elektron mübadiləsi baş vermir. Və gəlirik 74-cü suala. İyonların elektron formuluna isə bir vaxtlar bax bu sual 74-cü sual 4-cü qrupun qəbuluna düşmüşdü. Artıq indi 1-ci qrupa da salırlar. Deməli X, Y, Z iyonları verilibdir və iyonların elektron formuluna əsasən dövri sistemdə hansı atomların mövqeyi doğru verilib. Biz bunu necə rahat yolla hesablaya bilərik? Diqqətlə qulaq asın. X 3 müsbətdir, düzdürmü? Bizə burada əgər iyonun elektron formunu veribsə, bu deməkdir ki, elektronun sayını veribdir. 3 elektron verdikdən sonra bu 1s2 2p6 olubdur. Deməli, əzəldən nə qədər imiş? Məsələn, 1s2 2p6 üstlərini toplasaz 10 dənə elektron edir. Deməli, əzəldən 13 dənə imiş. Yəni, orada 13 dənəni də yazanda 3 elektron verdikdən sonra 2p6 olur da. Yəni, bunun 3s2 3p1-i əsl elektron formulu proton sayına görə düzülsə 13-cü sırada yerləşir. Yəni, bu sual tiplərində belə edə bilirik. 3 elektron verdikdən sonra 1s2 2p6-dırsa, deməli, verməmişdən qabaq həmin deməli 3s2 3p1-i biz burada bərpa edirik. Misal üçün, baxın Y-a. Yəni, qısaca necə yazırıq? 1s2 2p6 cəmi 10 dənə elektron deyil. Yaz o 10-u bura. İndi onun üstünə 3 gəl 13. 13-ü də açanda, deməli, açırsan ki, 3s2 3p1. Bu da 3-cü dövr, 3-cü qrupun əsas qrup elementidir. Və mən baxıram ki, X-in yeri doğru deyil. Çünki bu 3-cü qrupda yox, 5-ci qrupa gətirib salıblar da. Saysaq buradan bu 1-dir, bu 2-dir, bu 3-dür, bu 4-dür və bu da 5-dir. İndi Y-a baxıram. Y-ın deməli 1s2 2s2 2p6 3s2 3p6. 18 elektronu var. Yükü mənfi 2-dir. Deməli, proton sayı 16-dır. Yəni, 3s2 3p4. 3-cü dövr 6A qrupunda yerləşir. 5-dən sonra 6-dır. 6-cı qrup düzdür. 3-cü dövrdürmü? 1, 2, bax bu da 3. Bəli, həqiqətən də Y-ın yeri düzdür. İndi keçirəm Z-ə baxmağa. Qarışıqlıq olmasın, bircə dəqiqə. Z-də isə yazıram Z-i. 1s2 2s2 2p6 3s2 3p6. Deməli, yenə 18 elektronu var. Müsbət 2-dirsə yükü, deməli, bunun 20 dənə protonu var və 24s2-dir. 4-cü dövr və 2-ci qrup. Həqiqətən bura 4-cü dövrdür və 2-ci qrup. Deməli, Z-in də yeri doğrudur. Ona görə düzgün cavab olacaq 74-də A variantı. 75-də İyon rabitəli birləşməni müəyyən edin. İyon rabitəli birləşmələr metal və qeyri-metal arasında olan rabitədir. Bir də ammonium duzlarında ammonium birləşməsi ilə qeyri-metal arasında iyon rabitəsi var. Misal üçün, A-da kovalentdir, özü də polyar növüdür. B-də kovalentdir, polyar növüdür. C-də həm iyon, həm kovalentdir. D variantında HNO3 bütün hamısı qeyri-metaldır. Ona görə kovalent rabitələrdir. H3PO4-də də həmçinin kovalent rabitələrdir. C-də metal atomu da iştirak etdiyinə görə, ona görə iyon rabitəli birləşmədir. 76-da uyğunsuzluğu müəyyən edin. Deyir, fosfor çox atomlu bərkdir. Həqiqətən fosforun formulu P4-dür. Çox atomludur, bu düz. Bərkdir, bu düz. Diqqət edin. Birlisi qəbula düşüb. Fosfor çox atomlu qaz. Çox atomlu olduğu doğrudur, 4 atomludur. Amma bərk halda daxı qaz halında deyil. Sonra helium 1 atomlu və qaz. Bu da doğrudur. Xlor 2 atomlu qaz. Həqiqətən xlorun formulu xlor 2-dir və qaz halındadır. Bu da doğrudur. Yod 2 atomlu maye. Yodun formulu J2. 2 atomlu olmağı düzdür. Amma maye halda olmağı yanlışdır. Çünki yod adi şəraitdə bərk haldadır və
adi şəraitdə molekul kristal qəfəs əmələ gətirən bərk halda maddədir. Ona görə uyğunsuzluq buradadır. Natrium isə metal olduğu üçün bir atomlu bərk haldadır. Sonra 77-də hansı birləşmədə kükürdün kütlə payı daha azdır? Gəlin baxaq bura. Misal üçün, mən bir burada hesablama əməlini yerinə yetirməyəcəm. Misal üçün, necə eləyəcəm? A variantı H2S-dir. Düzdür. Mən burada kükürdün kütlə payını hesablamaq üçün baxıram ki, kükürd 32-dir də, 32-ni bölməliyik 34-ə. Məsələn, B variantına baxıram, SO2-dir. Burada 32-ni bölməliyik 64-ə. C variantına baxıram, 32-ni bölməliyik 32 ilə 48, 80-in cəminə. D variantına baxıram, HGSO3-də demək kükürd 32-dir, ümumi kütlə səhv etmirəmsə 82-dir. 82-yə və Y variantında isə 32-ni bölürəm 98-ə. Mən burada bir hesablama əməli yerinə yetirmirəm. Mən bax, kəsirim, bu da kəsirimdir, bu da kəsirimdir, bu da bir kəsirimdir və bu da bir kəsirimdir. Hamısında sürət eynidir. Hansının məxrəci daha kiçikdirsə, o kəsirin qiyməti böyükdür. Hansının məxrəci daha böyükdürsə, deməli, orada kütlə payı daha azdır. Və ən böyük məxrəc isə Y variantındadır. Deməli, bax, burada 32-ni 98-ə bölüb 100%-ə vuranda biz daha kiçik qiymət alacağıq. Ona görə də 77-də düzgün cavab olacaq Y. 78. Müxtəlif cinsli qarışımla ayrılma üsulu təbii. Bunu bayaq dedim. Buxarlandırma eyni cinslidir, kristallaşdırma eyni cinslidir, distillə, xromatoqrafi eyni cinslidir. Amma durultma isə müxtəlif cinsli qarışıqdır. 79-da müxtəlif növ molekullardan ibarət maddə. Müxtəlif növ atom desəm, bu mürəkkəb maddədir. Baxın, misal üçün, mən deyirəm H2O. Bu müxtəlif növ atomlardan ibarətdir. Hidrogen və oksigen atomlarından. Bu mürəkkəb maddədir. Bax, bunu səhv salmayın. Mürəkkəbdir, amma ki, saf maddədir. Biri də var ki, müxtəlif növ molekullardan. Məsələn, bunun içində həm su var, həm də spirt var. Bu artıq qarışıqdır. Və qarışıq deyəndə biz konkret formu nəzərdə tutmuruq. Məsələn, suyun formulu var H2O. Bu artıq saf maddədir. Eyni növ molekullardan ibarətdir. Məsələn, mən su deyəndə eyni sayda su molekulu nəzərdə tuturam. Hamısını su nəzərdə tuturam. Nitrat turşusu. Misal üçün, nitrat turşusunun formulu HNO3-dür. Yəni, burada da eyni növ molekullardan ibarətdir. Nitrat turşusunun tərkibində başqa bir maddə yoxdur. Azotdur, sulfat turşusudur. Bunlar hamısı eyni növ molekullardan ibarətdir. Amma düşünün hava. Havanın içində oksigen molekulu da var, azot molekulu da var, helium demək, atomları da var. Çünki biz təsirsiz qazlara molekul deyə bilmirik. Və yaxud karbon qaz molekulları var. Yəni, müxtəlif növ molekullardan ibarətdir. Bu qarışıqdır artıq. 80-ci sualda. Hidrogenə görə nisbi sıxlığı 14 olan qazın 5,6 qramının tutduğu həcm nə qədərdir? Birincisi, hidrogenə görə nisbi sıxlığı əgər bizə 14 veribsə, deməli, həmin qazın emeri hidrogendən 14 dəfə ağırdır. Yəni, hidrogenin emeri də 2-dir. Tutaq ki, burada verməliydilər. Əgər qəbula belə bir sual düşsə, hidrogen emerini verəcəklər. Və yaxud da ayerini verəcəklər, emerini özünü tapacaqsan. Hidrogen ayrı 2-dir. Hidrogen də 2 atomlu qazı halında olan maddə olduğuna görə biri də 2-yə vuracaqsan, emeri 2-yə bərabərdir hidrogenin. Və hidrogendən 14 dəfə ağır olanda emerini deməli 14-ə vuracaq, eləcək 28. Və həmin qazın emeri 28-dir. 28 qram emer olduğuna görə normal şəraitdə 22,4 litr həcm tutur. Bu isə bizə deyir ki, 5,6 qramın bəs nə qədər həcm tutur. Və bunu da 4,48 litr olaraq tapırıq. 81-ci sualda 0,2 molu Na qədər atom saxlayan maddə nə qədərdir? Na-nı biz burada 1 nəzərdə tuturuq. Yəni 0,2 molu 1 dənə atom saxlayır. Bəs maddənin 1 molu neçə dənə atom saxlayır? Bax, burada diqqətli olun. Misal üçün, mən deyirəm CH4. CH4-ün 1 molu neçə dənə atom saxlayır? 1 dənə karbon, 4 dənə hidrogen. CH4-ün 1 molu 5 dənə atom saxlayır. Məsələn, bunun 0,2 mol bəs nə qədər atom saxlayacaq? Yazacaqsan, 1 mol 5 atom saxlayırsa, bəs 0,2 mol nə qədər atom saxlayır? Bax, 1 atom.
Düzdürmü? İndi bu sənə bax bu hissəni vermir. Bax bu hissəni verir. Deyir 0,2 molu bir atom saxlayan hansı maddədir? Söhbət 5 dənə atom saxlayan hansı maddədirsə ondan gedir. B variantında N2O3-dən gedir söhbət. Ona görə də x-imiz eləyir 5. Deməli, x-imiz edir 5. 5 dənə də atom, düzgün cavab B variantındadır. Gəldik 82-ci suala. Bərabər kütlədə götürülmüş oksigen və ozonun molekul sayını müəyyən edin. Biz molekul sayını müəyyən ediriksə, biz burada mol sayılarını və ya həcm sayılarını da müqayisə edə bilərik. Yəni, heç bir fərq yoxdur. Əsasən mol sayını müqayisə etsək, bəs eləyir. İndi oksigen və ozon molekuludur. Bərabər kütlədə götürməliyik. Oksigenin kütləsi MR 32-dir, ozonunki isə 48 deyirəm. Və bu qəbula düşsə, burada verəcəklər ki, Ayer oksigen bərabərdir 16. İndi burada verməyiblər, bu Kaspinin testidir. Oksigen 16 veriblər və oksigen qazı 2 atomludur, ozon qazı isə 3 atomludur. Oksigen 32-dir, ozon 48. Biz necə eləyək bunları bərabər kütləyə gətirək? 96-yı gətirsək, oksigeni 3 mol götürürük, ozonu isə 2 mol götürürük. Yəni 96 qram hər ikisinin olması üçün bu 32-ni 3 dəfə artırırıq, 48-i 2 dəfə artırırıq. Və burada nə edirik? Molekul sayıları oksigen, ozon nisbət götürsəm, deməli bu 1,5 O2-dir. Bu birisi isə sadəcə O3-dür. Oksigen ozondan 1,5 dəfə çox oldu da, düzdürmü? Ona görə biz bərabərlik işarəsini qoymaq üçün, ta ki oksigenlə ozon arasında bərabərlik işarəsini qoyuruq. Əgər oksigenin molu ozonun molundan 1,5 dəfə çoxdursa, onda biz hər ikisini bərabər mola necə gətirə bilərik? Çünki mən bərabərləşdirməliyəm. Deməli, oksigeni vurmalıyam. Deməli, 2-yə, belə götürək də, ozonu 1,5 mol artıracaq. Bu oksigenə isə 1 yazacaq. Yəni, oksigeni ozonla bərabərləşdirmək üçün, məsələn, mən deyirəm ki, oksigenin molu ozonun molundan 1,5 dəfə çoxdur. Deməli, mən azı 1,5-ə vurmalıyam ki, bərabərlik işarəsini qoyun. Bilirsiniz, nəyə oxşayır bu? Məsələn, mən deyirəm ki, 10, bir dəqiqə bunu qıraqdan belə yazın. Məsələn, mən deyirəm ki, 10 2-dən 5 dəfə çoxdur. Mən bərabərliyi yazmaq üçün balacanı həmişə vurmalıyam da 2-yə. Burada da eyni şey. Oksigen ozondan 1,5 dəfə çoxdur. Deməli, mən ozonu 1,5-ə vurmalıyım. Yəni, ozon burada M-dir. Düzgün cavab olacaq D variantı. 83-cü suala baxaq. Reaksiya üzrə qırılan orbital örtülməsini müəyyən edin. 2H2, bax, bunu əvvəlcə belə yazıram. Üstə gəl O2, alınır buradan 2H2O. Qırılan rabitə deyəndə, yəni sol tərəfdə var, sağ tərəfdə yoxdur. Məsəl üçün, biz burada hidrogen rabitəsini götürürük. Oksigende bilirsiniz, orbitalların örtülməsi bu da var və pi rabitə də var. Və buradan alınır, deməli, bax, belə bir şey. Hidrogen, oksigen, hidrogen. İndi birinci rabitə qırılır həqiqətən. Yəni, biz biri götürürük. Hidrogen rabitəsi qırılır. Yəni, sağ tərəfdə hidrogen rabitəsi alınmır. İkincidə deyir ki, deməli, hidrogen xlor. Yəni, ikinci ümumiyyətlə yoxdur axı qırılsın da. Və üçüncüyə baxıram. Üçüncüdə əslində üçüncü də yoxdur, amma dördüncü də qırılır. Çünki dördüncü oksigen rabitəsidir. Həmçinin bu 5-ci də qırılır. Oksigen, hidrogen rabitəsi. Yəni 83-cü sualda qırılanlar 1, 4, 5. Niyə orada 2-3 götürmədi? 2 rabitəsi yoxdur ümumiyyətlə. 2 rabitəsi adətən uyğun olur. H-xlor, H-brom, H-yod. Yəni bu, bax, bu rabitə var. Xlor, brom, yoda aiddir. Həmçinin suda da hidrogen, oksigen arasında rabitə var da. Yəni sol tərəfdə oksigenlə hidrogen arasında rabitə yoxdur axı. Üçüncüdə isə görürsünüz, bir tərəfi balacadır, bir tərəfi böyümüşdür. Bu hibridləşmiş rabitələrdir artıq. Burada hibridləşmə olmadığına görə sol tərəfdə. Ona görə 3-ü də götürmürük. Düzgün cavab olacaq 1, 4, 5. Sonra gəldik 84-cü suala. 84-cü sualda mol nisbəti 1-1-ə olan hidrogen və azot qazlarına ibarət qaz qarşının orta molar kütləsini hesablayın. Çox rahatdır, çox asandır. N2-dir, hidrogendir. Mol nisbəti 1-1-ədirsə əgər, onda orta molar kütlənin baş verməsi üçün yazıram
M orta bərabərdir. Nü1 M1 üstə gəl. Nü2 M2 bölünsün nü1-dən nü2-nin cəmi. Bölürəm kim ola? Bu da bərabərdir 28 ilə 2 30, 30-da 2-yə böləndə cavab eləyir 15. Çox rahat. M orta məsələsi idi. 85-ci sualda X, Y, Z atomlarının xarici energetik təbəqələrində olan elektronların cəmini hesablayın. Bu bayaqki deməli tipdə bunu əslində izah verdim. Necə? Məsəl üçün XH2-dir. XH2 həm ikinci qrup, həm də 6-cı qrup ola bilər. Və uçuculuq qabiliyyəti yoxdursa, deməli biz 2 götürəcəyik. Deməli bunun 2 dənə elektronu olmalıdır. Yazıram, bax, bura 2. Sonra keçirəm YH3. YH3-də Y-ım həm 3 ola bilər, həm 5. Və uçuculuq qabiliyyəti var deyir. Yəni müsbət qoyubdur. Onda varsa deməli bu 5-ci qrupdur. Bax bunu yazıram 5 və Z-ə baxıram. ZH bu həm 1-ci qrup ola bilər, həm də 7-ci qrup. Və burada uçuculuq qabiliyyəti yoxdursa deməli bu 1-ci qrupdur. Çünki uçucu deyil 1 2 3-lər. Ona görə də burada cəmi istəyir xarici energetik təbəqədəki cəmi 2 5 1 o da cəm eləyir 8. Cavab olacaq burada 8. 86-cı suala baxırıq. 86-cı sual tipindən əslində dərsi keçəndə də işləmişik. İyon rabitə sayı və kovalent rabitə sayını necə tapırıq? İlk öncə qaydanı yadımıza salaq. İyon rabitə sayını tapmaq üçün metal valentliyi vurulsun indeksə. Metalın valentliyi vur sayına. Belə yazaq da. Misal üçün, alüminium 2, SO4 3 dəfə. Biz gəlin burada, bax bunun rabitə sayını tapaq. Alüminiumun valentliyi 3-dür. Biz 3-ü 2 dənə sayı vuranda 6 dənə iyon rabitə sayı tapacağıq. Bəs burada kovalentin sayını necə hesablayacağıq? Bax, bu ilə də 6. Kovalentin sayını tapmaq üçün əvvəlcə ümumi rabitələrin sayını tapırıq. Oksigenin valentliyi neçədir? 2. 2-ni 4-ə vurub sonra 3-ə vuranda, çünki oksigen burada cəmi 12 dənədir. 12-ni də 2-yə vuranda eləyir cəmi 24 rabitə. 24 rabitəni biz haçalasaq artıq 6 dənəsi iyondur. Yerdə qalan 18 dənəsi kovalentdir. Və B-nin də cavabı eləyir 18. Bax, bunu da tapdıq. İndi barium OH2-də olan iyon rabitə sayına baxaq. Yenə də bax, barium OH2-də deməli, barium OH2. Yenə burada da iyon rabitə sayını tapmaq üçün bariumun valentliyi 2-dir, bir dənə barium var. Deməli, burada A, B, C. Burada iyon rabitə sayı deməli 2 dənə, 6 dənə olmalıdır. 6 dənə olması üçün biz axı bir dənə barium OH2-də 2 dənə iyon rabitə var deyirik. Biz amma bunu 6 dənə götürməliyik. 6 dənə götürməyimiz üçün deməli bundan 3 dənə götürülüb barium OH2-dən. İndi gəlin baxaq burada kovalent rabitə sayı nə qədərdir? Kovalent rabitə sayı isə bariumun açılışını biz belə yazırıq da. Barium 2 valentlidir OH, OH. Yəni bir dənə barium OH2-də həmin bax fikir verin 2 dənə iyon rabitədir və 2 dənə də kovalent rabitədir. Ona görə də bir dənə barium OH2-də 2 dənə kovalent rabitədir. 3 dənə barium OH2-də isə 6 dənə kovalent rabitə olacaq. Və B böləcəyi nisbəti isə 18-i 6-ya böləndə cavab eləyəcək burada. Deməli 3. Bu da 86-cı sualdır. Sonra gedirik 87-ci suala. Uyğunluğu müəyyən edin, mərkəzi atomun hibridləşmə halı və molekulun polyarlığı polyar ya qeyri-polyar olduğunu tapmalıyıq biz burada. İndi baxırıq. Deməli CO2-ni açanda CO2-də karbon və oksigen arasında ikisi sigma, ikisi pi rabitə var. Və 2 dənə sigmanı yaradacaq deməli elektronları var, orbitalları var. Ona görə bu sp vəziyyətdir. Əvvəlcə hamısını açaq bir-bir. CH4. CH4-də 4 dənə hidrogenlə sigma yaradacaq orbitalı var karbonun. Ona görə də 4 dənə olduğuna görə biri S-in, 3-ü P-nin. Sonra gəldik H2O-da. Hidrogen, oksigen, hidrogen. Biz bilirik ki, suda da oksigen sp3 hibridləşmə vəziyyətindədir.
Sonra H xlorda burada heç biri hibridləşmir və NH3-də də azotun hibridləşməsi sp3 vəziyyətdir. Deməli, baxıram ki, mən 1, 2, 3-ə nəyi seçməliyəm? İlk öncə ona baxaq. Deməli, 1-ə seçəcək nəyi? Həm sp3 vəziyyətdə olsun və molekul polyar olsun. Misal üçün, 1-ə seçə bilərik. Tutaq ki, burada C, su, deməli, sp3 hibrid vəziyyətdir. CH4 sp3 hibrid vəziyyətdir və NH3 sp3 hibrid vəziyyətdir. Bəs hansını götürəcəyik üçündən? Çünki molekulun polyarlığı deyir. Bir var rabitənin polyarlığı. Burada bütün hamısında rabitələr polyar rabitələrdir. Rabitədirsə, onda müxtəlif növ qeyri-metal atomlar arasında yaranan rabitə olduğu üçün, misal üçün, bu da polyardır, bu da polyardır. CH4-də hamısı polyardır, NH3-də azotla hidrogen hamısı polyardır. Amma burada isə molekulun polyarlığı nədir? Deməli, suda və bir də ammoniakda molekul polyardır. Niyə CH4-də molekul polyar deyil? Bax, burada molekul qeyri-polyardır. Ona görə ki, qeyri-polyar molekullarda mərkəzi atom qrup nömrəsinə uyğun olan valent elektronu ki, karbon 4 dənədir, 4-ün hamısından istifadə edir. Yəni, artıq qalmır. Burada ona görə molekul qeyri-polyardır. Amma burada isə oksigen 6-cı qrupda yerləşir axı. 6 valent elektronunla cəmsi 2 dənəsini istifadə edir. Bunun hələ 1, 2, 3, 4. Yəni, hələ 2 cütü qalır. İstifadə edilməmiş. Ona görə molekul polyardır. Molekul polyardır. Bunu əvvəllər 4-cü qrupa salırdılar, artıq 1-ci qrupa da salırlar. Misal üçün, NH3-də burada da həmçinin azotun 5-ci qrupda yerləşir. 1, 2 və 3. Üçündən istifadə edir, amma 1, 2, bir cüt hələ qalır. Yəni, qalırsa bu polyardır. Qalmırsa qeyri-polyardır. Ona görə də 1-ə gedəcək C ilə Y. Sonra 2-yə baxıram. Deməli, ikinci sualda, daha doğrusu ikincidə Y sp3 vəziyyət olsun və molekul qeyri-polyar olsun. Artıq bunu bildik. 2-də düzgün cavab olacaq. B variantıdır. CH4-dür. Molekul qeyri-polyardır və hibridləşməsi də sp3-dür. Və üçüncüyə baxıram Z. Həm sp hibridləşmə vəziyyətində olsun, həm də qeyri-polyar. Təbii ki, burada olacaq CO2 molekulu. Baxın, sp hibridləşmə öz yerində. Bəli. Və molekulu qeyri-polyardırmı? Bəli. Çünki karbon 4-cü qrupda yerləşir. 4-ündən də istifadə edir. 1, 2, 3, bax bu da 4. Yəni 4 elektronun 4-ündən də istifadə etdi. Yerdə heç nə qalmadı. Ona görə molekul qeyri-polyar olur. Ona görə də 3-də də düzgün cavab olacaq A variantı. 88-ci sual. Bir molekulun kütləsi M0 bərabərdir Mr bölünsün Na. Bax, bu düsturla tapılır. Yadınızda saxlayın. Na-nın da qiymətini biz bilirik ki, Mr bölünsün 6/2 vur 10^23'dür. İndi burada 6/2 10^23 məxrəcdə yerindədir və yuxarıda deməli nəyin qiymətidir? Həmin qazın Mr-nin və həmin qazın da 0,5 molun kütləsini istəyir. Deməli, biz tənasübü necə quracağıq? Əgər 1 molum 30 qramdırsa, çünki orada verilən Mr-dir, bax bu Mr-ə bərabərdir və Mr də həmişə bizdə 1 moldur. Yadınızda saxlayın. Mr 1 moldursa, deməli bu bizdən 0,5 mol istəyir. O da eləyəcək 15 qram. Bax, bu da bunun cavabı. Sonra 89-cu suala baxırıq. Deməli, İlk öncə yazın bunu. CH4 üstəgəl 2O2 və C2H4 üstəgəl 3O2. Mən sağ tərəfi heç yazmayacağım. Çünki məndən sol tərəfdə qaz qarışıq və ona yanmasına sərf olunan oksigeni istədiyinə görə, yəni qısa gedirəm. Hər birindən A mol götürülən CH4 və C2H4 qazımız var. Yanmaya da cəmi 15 mol oksigen sərf olunur. Baxın, 1 mol CH4-də 2 mol oksigen sərf olunanda A mola da 2 dəfə çox, yəni 2A sərf olunacaq. Və 1 mol C2H4-də 3 mol oksigen sərf olunanda A mola da 3A mol sərf olunacaq. Yəni, sərf olunan oksigenin molları cəmi biri 2A-dır, o birisi isə 3A-dır. Bunu cəmi verir 15. 5A bərabərdir 15. A da bərabərdir 3.
A-nı tapdıqdan sonra deməli bizim başlanğıcda 6 mol qazımız var. 6 mol qazı da həcmə çevirəndə 1 mol qaz 22,4 litrdirsə, 6 molum isə bəs nə qədərdir? 6-nı vuracağıq 22,4-ə. Bu da edəcək 134,4 litr. Və 90-cı suala baxırıq. Nəhayət sonuncu sualımızdır. Deməli, XSO4, X-in kütlə payı 20%-dir. Baxaq. Bax, burada X-in kütləsini bilmirəm. SO4 olan hissənin kütləsi, daha doğrusu ayerlərinin kütlələrinin cəmini hesablaya bilərəm. Kükürt 32-dir. S-im 32-dir. Oksigenin 4 dənəsi isə 16-nı 4-ə vuranda 64-dür. Bu hamısı bir yerdə eləyir 96. Yəni, bax, bunun cəmi 96 qramdır. Və X-in qiyməti isə X-dır, bilmirik. İndi bizə X-in kütlə payını 20% verir. Yəni, X-im 20%-dir. Yerdə qalan 96-ın bəs neçə faiz olacaq? 80%. Bu da bərabərdir 90 nədir? 96-ya. Bundan bu ixtisar gedir 1, bu da 4. Deməli, X-in qiymətini tapırıq biz 24. Biz X-in kütləsini tapdıq. X-in kütləsi 24-dür və X-in proton və neytron sayı eynidir. Hər ikisini X götürsək, protonla neytron cəmi də kütlə ədədini verir. Deməli, bu 12-dir, bu da 12-dir. Hər ikisi yarı bölünürsə. X-in nüvə yükünü tap. Nüvə yükü proton sayına bərabərdir. Solda aşağıda yazılan. Deməli, birincinin cavabı olacaq 12 və dövrü sistemdə mövqeyi tapmaq üçün 12 protonu, yəni 12 dənə elektronu orbitallarda düşsək 3s2. Yəni, qısa elektron formunu yazdım. Üçüncü dövr, ikinci qrupun A qrup elementi. Bax, bu da oldu 90-cı sualın həlli.